Əziz izləyicilər, hər vaxtınız xeyr olsun. Bu günlərimizə yeni satışa çıxan mənzili müstəqdim edəcəm. Mənzilimizin yerləşməsi haqqında məlumat verim. Mənzilimiz yerləşir Yeni Yasamalda. Əsəd Əhmədov küçəsində yerləşir. Marşrut 77 nömrəli marşrutun son dayanacağına yaxındır. Yeni tikilidə yerləşir. 55 kvadrat sahəyə malikdir. Bir otaqdan iki otağa düzənlənədir. Mənzilimizin e, sənədi çıxarışdır. Qaz, su, işıq daimidir mənzilimizdə. Əziz izləyicilər, videomuzu bəyənək, kanalımıza abunə olaq. Kanalımıza abunə olaq ki, yeni satışa çıxan mənzillərdən dərhal xəbərdar olaq. Hal-hazırda biz mənzilin sizə dəyərli xal hissəsini təqdim edirik. Bizi giriş qapısı qarşılığında qarşıda girişdən solda belə bir garderob yığılıb. Xatırladım ki, mənzilimiz tam əşyalı satılır, yəni gördüyünüz bu burdakı evin içindəki əşyalar hamısı qiymətə daxildir. Mənzilimiz 12 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Deməli, bizim sanitariya qovşağımız yerləşir, yataq otağımız yerləşir, mətbəximiz və digər uşaq otağı yerləşir. İndi sizə sanitariya qovşağı təqdim edim. Bura bizim sanitar qovşağımızdır. Geniş sahəsi olan belə bir sanitar qovşağımız var. Bütün aksesuarlarla təchiz olunub. Bura bizim yataq otağımızdır. Gördüyünüz bu mebellər hamısı qiymətə daxildir. Mənzilin sənədi çıxarış kubçadır. Qaz, su, işıq daimidir. Mənzil ipoteka yararlıdır. Yəni ipoteka sistemi təsdiqlənən şəxslər mənzil ipotekası ala bilərlər. Bura isə bizim mənzilimizin mətbəxidir, yəni qonaq mətbəx studiyadır, yəni həm mətbəx, həm qonaq otağı kimi istifadə edilir. Geniş sahəsi var. Döşəmə laminatla döşənilib. Ətraflı təqdim edim sizə. Qızma mənbəyi qurashdırılıb ün əşyalar var. Yəni mənzil tam təmirlidir, yaşamaq mümkündür. Gördüyünüz əşyalar, xatırlayın ki, qiymətə daxildir. Bura bizim mənzilin eyvanı olub, sadəcə olaraq otağa qatılıb. Sizə indi digər otağı da təqdim edim, uşaq otağı. Bura isə bizim digər uşaq otağımızdır. Yetərincə sahəsi olan belə bir uşaq otağımız var. Mənzil xatırladığınız bütün əşyalarla birlikə satılır. Sənəd çıxarışıdır. Mənzildə qaz, su, işıq daimidir. Mənzilin qiymətini aşağıda şərt bölməsində qeyd edəcəm. Həmçinin əlaqə nömrəsim. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşənədək.